sel bir dəfəlik qalxdı, həyəti bastı, narıncı ağaclarını apardı, haradasa bir 30-40 dənə, 25 dənə üstündə meyvəsi. Həyətə dəyən ziyan bu. 6-7 metr enliyində, uzunu da onlar haradasa bir görsənirdə bir 30-25 metr uzunluğu. Torpağı yüyüb apardı, evə çatıb, ev üçün təhlükədir. Gecə seldən sonra çəpərim deyib. Göz qabağındadır. Bu tərəfdə vabşın çəpər yoxdur, hamısı su aparıb. O tərəfdən də pis gündədir. Ev hamısı su içindədir, yarısı 1 metr suyun içindəydi. Uşaqları güclə çıxartdım oradan. 6 dənə arı yeşiyim aparıb. Qalan arılar da orada palçığın içindədir. Toyuq cücə bəs necə? Toyuq cücə 25 dənədir, 27 dənədir aparıb. Bilmirəm nə qədərdir. Hinduşkaları çıxartdım, atmışam evin altına. Ha, belə də. Çay məcrasını dəyişib. Ha. Siz tərəfdə də çay məcrasını dəyişib yəqin ki? Çay, bəli. Çay əslindən o döngələr olmamalıdır çayda. Bu döngələr ki var, bu bir dəfə də gəlsə, Allah eləməsin, bu evi götürüb yığışdıracaq burada. Biz orada evdən gedirik. Bu çay qabaq oradan gedirdi. İstiqaməti dəyişdi, o düz buradan. Bax, çəpər görünür də. Paşdı 4 metrə çəpərin hündürlüyü var. 4 metrə su qalxdı, girdi həyətə. Həyəti də pis günə qoydu. Burada bəlkə də 10 minə yaxın bizə ziyan vurdu. Balıq saxlayırdıq. Hələ bu ağacları demirəm, çəpərləri demirəm. Dəfələrlə beləncinə olur. İstiqaməti də çay dəyişdi, girib bağın içinə. Heç nəticə də yoxdur. İcra nümayəndəsinə biz xahiş elədik, səhər gəlmişdi, özü baxdı. Özü çıxdı, gedirdi, biz məlumat vermişik yuxarıya. Heç nə yoxdur. Bu günə kimi də heç nə yoxdur, göz qabağındadır. İndi nə qədər ziyan dəyib, baxın da, özünüz baxın. Biz heç nə deyə bilmərik, bundan sonra biz nə deyə bilmərik, buradan köçməliyik. Bu möhkəm sel 10 radələri idi, 22-də gəldi çaya, səsdən çıxdım. Burada həyat bugündədir ki, bir bağları haradasa burada 200 dənədən çox ağac var. Onlar yox dərəcəsindədir. O tərəfdən həyəti aparıb, 1-2 sotuq həyəti aparıb, onu göstərərsiniz. Demək olar ki, fərdi həyət yanı sahələrdə demək olar ki, sitrus bağlarını su yuyub aparmışdır, arı ailələrini aparmışdır. Əhalinin çox qismi bu dolanışı bundandır və fərdi həyət yanı sahələrin torpaqlardan xeyli torpaq sahələri aparmışdır. Bəli, demək istəyirik ki, Siyaki bələdiyyə ərazisinin Siyaki bir də Pensər çay məcrası öz axarından çıxmışdır və çoxlu ziyanlar fərdi həyət yanı sahələrə vurmuşdur.